Sən dildəki qüdrətə bax, cürətə bax. Bir cümləni bir kəlməyə sığışdıran kəlmədəki barıta bax. Dədələrim bu sözlərin alovunu geyinibdir. Ürəkləri bu sözlərin vurğusuyla döyünübdür. Qalxan taxıb qalx səsinə, vuruşub dur vur səsinə. Axı niyə dəyişdirək bizim Qorqud dədəmizin yaratdığı kəlmələri başqasının kəlməsinə? Niyə yadın bəhməzinə bal deməli, öz aşıma yal deməli? Niyə mənim doğma dilim, gəlmə dilin qarşısında baş əyməli? Niyə doğmam yad olmalı? Öz sözlərim öz dilimdən qovulmalı? Heç gördünmü torağayı qarğa kimi qa qa deyə? Heç gördünmü sığırçının sərçə kimi cükkül deyə? Sözlərin də millət kimi öz əzəli sifəti var. Hər kəlmənin öz cövhəri, fitrəti var. Hər millətin ən şərəfli fitrətidir ana dili. Övladları yer üzünə səpələnsə pərən-pərən düşənlərin vəhdətidir ana dili. Bu dünyanın hansı uzaq bucağında səslənərsə, o bucağı mənim üçün əzizlədən ana dilim. Qürbəti də vətən edən ana dilim. Sözlərinin nəğməsində ruhumuzu cingildədən ana dilim. Məni ana vətənimin bütün oğul qızları ilə qohum edən ana dilim. Sən gözlərə görünməyin bir telsən ki, yol açmısan keçmişimdən gələcəyə. Ana yurdun öz ruhunu keçirirsən bu nəsildən o nəsilə, bu ürəkdən o ürəyə. Yadın fitvasıyla, öz gülləmizlə, özümgənin dilinə ov olan dilim, möhürlü, hüquqlu idarələrdən daxmalar küncünə qovulan dilim. Ali təbəqələr səni dandılar, sən bir ümman ikən dayaz sandılar. Özgənin dilində xoruslandılar, sən ey öz sacında qovrulan dilim. Xətayı taxtında sən fərman oldun, dillərə hökm edən qəhrəman oldun. Bəs niyə sən bugün pərişan oldun, Babək qılıncından od alan dilim? Tarixin yolunu keçdin uğurlu, sənə batanmadı bir qolu zorlu. Dünəni möhtəşəm, sabahı nurlu, indisi tapdanıb ovulan dilim. Analı, atalı, ay yetim dilim. Şərəfim, şöhrətim, qeyrətim, dilim.